Gəl Nurhanov qəbul edəcək. Ay şeydə bunlar çubuqların məsələsi həll olur. Nə qəbul? Vətəndaşlar istəyir Fövqəladə Hallar Nazirinin qəbuluna düşsünlər. Elə nazirliyin əməkdaşlarının dəstəyi budur. Amma Mənzil Kommunal Təsərrüfat İdarəsinin sədri deyir ki, onların məsələləri həll olub və şikayətləri yoxdur. Yataqxanamızla əlaqədar gəlmişik, xanım. Hə, indi bizə də deyirlər, gedin, hara gedək? Yataqxanamız uçulur, hara gedək? Dünən ildırım çaxdı, evimiz sirkələnirdi. Mən başımı belə tutub dayanmışdım orada, evin içindəki indi şeydi. Söhbət Sumqayıtdakı 7 saylı yataqxananın sakinlərindən gedir. Bu yataqxanada yaşayanlar dəfələrlə şikayətlərini müxtəlif qurumlara çatdırıblar. Ancaq həll olmadığından aprelin 19-da Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarovun qəbulunu üz tutublar. Özün təqdim etməyən mənzil smar sahəsinin rəisi sakinlərin ərazidən uzaqlaşmasını qəbula düşməmələrini istəsə də, uzun təkidlərdən sonra sakinlər nazirin qəbulu üçün qeydiyyata düşürlər. Nazir və komitə sədrlərinin regionlarda qəbul günləri çərçivəsində Xızı, Abşeron və Sumqayıt sakinlərini qəbul edən Kəmaləddin Heydarovun görüşünə gələnlərin şikayətləri müxtəlif idi. Kimisi ev üçün, kimisi iş üçün gəlmişdi. 8 baş ailəyəm. 12 ildir də Ağdam qasqınının evində 160 manata kirayədə qalır. Başçının qəbuluna düşmək üçün böyük maniyədir. Başçının bu şeylərdən xəbəri yoxdur. Həqiqəti deyəsən. Ona görə də mən qarşı edirəm ki, bu aidiyyatı qurumlar, bu imkansız, bu biz də Azərbaycan vətəndaşı yoxdur. 8 baş ailənin əgər bir sığınacaqla təmin edə bilmirlərsə, bizə kömək eləsinlər, biz səfirimizi tanıyaq, Azərbaycan vətəndaşından imtina edək. Əbəkimi qanunu sökürsün, qanunu 99-cu şadan mənə almışam, köhnə atı 36-cı məhlədə. Onu gəlin mənə deməyim, söküb, aparıblar. Harada şikayət edirəm, özə mənim 2 oğlum Əlilu, müharibə əldik. Səhər saat 9-dan sakinlər Fövqəladə Hallar Nazirliyinin Sumqayıt Regional Mərkəzinin binasının qarşısına toplaşmışdılar. Qeydiyyata düşənlər də, düşməyənlər də saat 11-də nazir gəldikdən sonra binanın həyətinə buraxıldı. Media nümayəndələrinə isə nə həyətdə, nə də qəbulda baş verənləri işıqlandırmağa icazə verilmədi. Media yox. Nazirin qəbuluna düşənlər şikayətlərini birbaşa Kəmaləddin Heydarovun özünə çatdırdıqları üçün sevinirdilər. Yaşadığım binanın qarşısında obyekt tikilir, icazəsiz. Biz də Kəmaləddin müəllimə bütün binanın işçiləri, yaşayışçıların adından gəldim, şikayətimi qəbul elədi. Çox sağ olsun. Müraciət elədim, ölçü götürüləcək. Kimyaçılar qəsəbəsindən bir saylı yataqxananın damörtü qəza vəziyyətindədir. Sakinlər çox narahat eləyər. Ona görə də biz bugün qərar aldıq ki, Kəmaləddin müəllimə müraciət eləyək və 76 ailənin imzası ilə müraciət məktubu qəbul elədi. Sağ olsun Kəmaləddin müəllim müsbət qarşıladı və göstəriş verdi ki, aidiyyatlı şəkildə qurumlara və eyni zamanda əməkdaşlarına problemin həlli üçün müvafiq tövsiyələri verdi. Ancaq nazirin qəbuluna düşə bilməyənlər də vardı. Hörmətli nazirimizin şəkilini mən televizorda da görürəm, qəzetdə də görürəm. Amma içəridə məndə o deyiləsi dəyərdimə imkan yaratmadılar. Ərzəmi aldılar ki, çatdıracaq o nazirə. İndi çatdıracaq, çatdırmacaq bilmirəm. Mən 2 ildir mən zülüm çəkirəm bu Sumqayıt məmurlarının əlindən. 8 başda ailəyəm. Mən nazirin özünü görüb, bir kəlmə sözümün Azərbaycan vətəndaşım, nazirə deyə bilməyən sonra bu nə qəbuldur? Bu, Sumqayıt məmurları kimi başdan eləmə bir şeydir. İçəridə deyirəm, qəbul elədi həmən o aidiyyəti yoldaşlar ki, bu işi süründürməsi eləyir. Bu günə qədər məsələn nəticəsi yoxdur, deyir, biz sizə cavab vermişik, verin məhkəməyə. Mən də deyirəm ki, məhkəmə, siz də məhkəmə siz kimi bir insandır. Siz özünüz öz rəyinizi əyri beləndən sonra məhkəmədə mən onun nəyini düzəldə bilərəm. 7 saylı yataqxananın 124 ailəsini təmsil edən nazirin qəbuluna gedən Tənzilə Nuriyeva isə qonşularına şad xəbəri çatdırdı. Nazir şəxsən nazir özü qəbul elədi. Dedi, narahat ol, o sizin yataqxanadan bizim xəbərimiz var. Heç dedi, narahat olmayın. Hər şey yaxşı olacaq. Ya sizin dedi, cəmaət nə istəyir? Ya ev istəyir, pul istəyir. Mən isə ona dedim, axırı evdimi, puldumu bizi bu bəladan qutarın. Lənkəranda olan hadisə bizim yataqxanada baş verəcək. Heç nə rahat olmayın, ya pulla, ya evlə siz təmin olacaqsınız yaxın günlərdə. Gedin, nə rahat olmayın, indi gəlib ora baxış keçirdəcəm.
Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarovun aprelin sonuna kimi regionlarda digər qəbul günlər planlanmasa da, bu görüşlərin mayda davam edəcəyi güman edilir.